Məşhur Əlcəzirə televiziyası Kəlbəcərlə bağlı reportaj yayımlayıb. Kəlbəcərlə ailənin dilindən Erməni vandalizmini dünyaya çatdıran televiziya 1993-cü ildə məcburi köçkün düşən sakinlərin dilindən hər şeyi öyrənib. Kadrları görəndə ağlayıb özümü öldürdüm. Niyə yandırırlar axı? Onlar bizim ərazilərimizi yandırmaqla bizə pislik edirlər. 1993-cü ildən Kəlbəcərdən məcburi köçkün düşən Elşad Ehvazlı Əlcəzəri televiziyasına müsahibəsində bildirib ki, ermənlərə Kəlbəcərdən çıxmaq üçün vaxt verilib. Onlar da əvəzində ərazilərimizi yandıraraq tərk edirlər. 1993-cü ildə biz məşəqqətlə çıxdıq oradan. Yol boyu uşaqlar, qocalar piyada yurt yuvalarını tərk etmək məcburiyyətində qaldılar. Qarda 2 metr, 3 metr. İndi də vandal əməllərini davam etdirərək evlərə, meşələrə od vururlar. Ermənilərin buranı təhvil verməsi üçün onları məcbur etmək bizim vəzifəmiz deyil. Bu sülhməramlı qüvvələrin tapşırığıdır. Onlar bura məs ona görə gəliblər. Kəlbəcər sakini 27 il bundan əvvəl yurd-yuvasını tərk edəndə özü ilə yaşadığı evin açarlarını da götürüb ki, bəlkə nə vaxtsa geri dönəcək, deyə reportajda qeyd edilir.